وَأَنَّ الْمَسَاجِدَ لِلَّهِ فَلَا تَدْعُوا مَعَ اللَّهِ أَحَدًا. بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء وسيد المرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. اللهم علمنا بما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. أما بعد، اللهم دوسون محترم kardeşler. Ramazan ayının son günlerini yaşıyoruz. Ve bu günlerde bizlere Ramazan'ın sonunda daha bir hayırlı bir amel bizlerin üzerimizde vacip olur. O amel de zekatul fitr, fitr zekatıdır. Nece ki Allah Resulü sallallahu aleyhi ve sellem emredip o zekatı çıkarmaya. Ramazan ayının sonunda her bir Müslümana, kişi, kadın, uşağı, büyük, yaşlı, cavan, her bir kez için onu çıkartmak vacibdir. Ve onun hikmetlerinden birisi de odur ki, her birimiz oruç tutarken hata edirik, orucluğumuzda nagisliler edirik ve onların temizlenmesi için her şeyden önce Allah Resulü sallallahu aleyhi ve sellemin emridir. Vakî' ibn-i Cerrah radıyallahu anhu deyir ki, zekâtul fitr le şehri Ramazan ke secdeti sehvi li salah. Fitr zekatı deyir, Ramazan ayında hansı ki biz çıkarır onu, bir insanın namazda ettiği sehv secdesi kimidir. İnsan necə ki namazda səhv edərkən səhv səcdə edir. Və bu da onun misalındadır. Hər bir insan naqisliklər edir. Və onların təmizlənməsi üçün hər birimizin üzərinə fitr zəkatı vacib olur. Və Allah Resulü sallallahu aleyhi ve sellem hər bir müsəlmana bunu vacib bilib. Onun böyük fəziləti var. Kim namazdan önce çıkararsa artık o fitre zekat sayılır. Namazdan sonra çıkararsa artık o adi bir sadakadır. Ona göre her bir insan öz ailesi adından, öz evlatları adından namazdan önce bunu çıkartmalıdır. Ve sonra hikmetlerden de birisi odur ki, bu güzel ayın sonunda ihtiyaçlı insanları sevindirmek ve onların evinde de bu bayramı hissettirmek ve onları da bu güzel bayrama müşterek etmek. Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, "Farada Resulullah sallallahu aleyhi ve sellem zekatel fitri sa'an min tamr ev sa'an min şa'ir al abdi vel hurri vel zekeri vel unfe vel sagiri vel kebiri vel muslimin." Allah Resulü sallallahu aleyhi ve sellem farz olarak buyurup ki, fitre zekatı sa'an, aleyküm sallallahu aleyhi, hurmadan, buğdadan, arpadan ve bu cür denli bitkilerden her bir Müslümanın üzerine, kadın olsun, kişi olsun, büyük olsun, kişi olsun, her bir Müslümanın üzerine vacibdir. Ve sonra mühterem kardeşler, neden çıkarmalıyız? Yani denli bitkilerden. Denli bitkilerden hansı ki düyüdü, buğdadı, arpadı, onu greçkadı, makarondu ve ondan sonra hurmadı. Yani bu temsalda olan denli bitkilerden her birisinden çıkartma olar. Ve miqdarı isə bizim ölçümüzlə, bugünkü ölçüyle 2 kilo yarımdan təxminən 3 kiloya qədər davam edir. Əgər 3 kilo çıxararsaq, artıq tam şəkildə ödəmiş oluruq. Hər insan, deyək ki, ailədə 3 nəfər var.
3 nəfərdirsə, deyək 9 kilo çıxarmalıdır. Hər adam başına, evdə olan hər adam başına 3 kilo çıxarılması vacibdir. Sonra bəzən sual olunur ki, kimlərə verilməlidir? O kəslərə ki, onlar ehtiyac sahiblərdir. Və bəzən ehtiyac sahiblərinə o qədər verilir ki, və o insanlar da öz ehtiyaclarını qarşıladıqdan sonra istəsələr ona verilən zəkatdan onlar da çıxara bilərlər. Hansı ki, 8 sinif insan var, zəkat əhli, onların hamısına vermək olar. Yəni, ehtiyaclı insanlara vermək olar. Və hər bir insan onu çıxartması, əgər əlində imkan varsa, hər bir insanın üzərinə vacibdir. Ola bilər, insanın malı azdır. Hani bacardığı qədər onu çıxarması üzərinə vacibdir. Təbii ki, heç nəyi olmayan çıxarmır. İlla ki, ona verilən zəkatdan çıxara bilər. Miqdarı da 3 kilo dediyimiz kimi. Təbii ki, orada müəyyən ixtilaflar var. Bəzi dənli bitkilərdən olur ki, 2 kilo 400 olur, bəzisindən olur 2 kilo yarım olur, bəzisi 2 kilo 7 olur, bəzisi 2 kilo 8 olur. Ona görə bütün bu ixtilaflardan, bütün bu deyək ki, çətinliklərdən çıxmaq üçün 3 kilo verdiyimiz zaman artıq yerinə gətirmiş oluruq. Sonra bir məsələ də, bəzi insanlar pulla çıxarmaq istəyirlər. Pulla çıxarmaq məsələsində, möhtərəm qardaşlar, Allah Rəsulü sallallahu aleyhi və səlləmlə heç zaman gəlməyib ki, o onu pulla çıxarsın. Ona görə hər bir əməli yaxşıdır ki, sünnəyə müvafiq şəkildə çıxarasan ki, onun faydasını, xeyrini, bərəkətini görəsən. Düzdür, deyən, ixtilaf var məsələdə. Bəziləri, alimlər deyənlər var ki, pulla çıxarmaq olar, ehtiyac varsa. Ancaq üstün olan rəy odur ki, pulla çıxarmaq düzgün deyil. Və Allah Rəsulü sallallahu aleyhi və səlləmlə də hansısa vaxt pulla çıxardığı dəlili yoxdur. Və biz də buna istinadən dənli bitkilərin özündən çıxarırıq. Və inşallah bildiyim qədər bu məsələləri, müəyyən suallara ehtiyac var. Kimin bu barədə sualı varsa, inşallah bir neçə sual götürə bilərik. Şeyx. Bəli. Mən evdə çağırtıb gəlmişim tutaq. Aha. Yəni, mən burada da çağırtmam ehtiyacım var. Əgər bir insan deyək ki, evdə təyin edibsə, çıxarıbsa və sonra deyək ki, başqa ölkəyə gəlib, o kifayətdir ki, evdə çıxardığı və ev əhlindən və özündən evdə çıxarıbsa, artıq bu kifayət edir. Yəni, artıq burada çıxartmağına ehtiyac yoxdur. Evdə olan qonaq var, qonağa görə də siz? Evdə olan qonağa görə deyək ki, insan, qonaq daimi onun evindədirsə, və onu da çıxartmaq imkanı varsa, bəli, çıxartsa olar. Evliyyəsi qonağın adından, evliyyəsinin üstünə düşür. Əgər daimi onun evindədirsə... Daimi yox, yəni gəlib gedirdən indi bu gəlişi Ramazan üstü deyək. Yox, yenə də o evə gələn qonaqdan o mükəlləf deyil. Ancaq istəsə çıxara bilər. Bəs vaxt söhbətli... Vaxt... Bəli. Nə vaxtdan başlamalı? Neçə gün? Bəli, qardaşımız soruşu ki, vaxtı nə vaxtı? Deyək ki, fitrə zəkatı bayram günü, bayram namazına qədər davam edir. Ancaq bir gün, iki gün öncədən çıxarılması da icazəlidir. Deyək ki, məsələn, bir həftə, 10 gün qabaqdan yox, çıxarması düzgün deyil. Yəni, ən tez çıxara biləcəyimiz 2 gün, ən tez 3 gün ola bilər.
ehtiyac varsa əgər 3 gün qabaqdan çıxarmaq olar və azan bayram namazına kimi davam edir. Və ondan sonra çıxarılarsa əgər artıq o sayılmır. Bəli. Şeyx, Allah bərəkət versin. Allah razı olsun. Mən pul qoyum gəlmişəm də evdə. Mən anadımdan evdəkilərin çıxartması bayrama yaxın. Yəni atamın. Bəli, bəli. Əgər evdə pul qoyub gəlmişsə və valideynlər və evdə kimsə varsa sizin əvəzinizdən, bəli, çıxara bilər. Hə, siz əvəz edə bilər. Əgər siz səfərdəsiniz. Allah razı olsun qardaşlar. Allah subhanahu wa ta'ala hər birimizi bağışlasın. Və sallallahu aleyhi ve sellem ala nəbiyyinə Muhammed.